Hər şeyin problemi var. Nə eləməyiblər, barı çəkməyiblər, darvaza qoymadılar, təzdən aldıq. Ay kömək eləyəcəyik, sroşnu çıxın. Heç nə də eləmədilər. Heç bir şey. Sənətlər var. Sənət də heç yerinlə yoxdur. Biri deyir, nə bilim, kimin yeridir bura, sənət verilməyəcək. 100 dəfə getdik qorxuma, icraya. Dedilər ki, hə veriləcək, indi də deyir, verilmədi. Neçə dəfə getmişik, deyirlər, köşməyərdiniz uzaq başı. Arxeyin olun, hər şey öz qaydasında. Qardaş, heç nə də öz qaydasında deyil. İmkansız adamlar, pensionerəm. Aldığım pul dava dərmanı görmür. Barımız yox. Evin krişanın altı bombalanboş idi. Təzəndən özümüz material alıb düzəltmişik. İştiraf gəlib mənə, o birisi köhnə olduğum küçüyə. Orada da deyirlər, bunlar yoxdur burada. İştiraf yığılıb, o 40 manatlıq iştiraf 85 manat. Küçənin adı yox. Bilmirsən, şikayətini kimə deyəsən. Qara milləti saymırlar. İndi sənət yoxdur sizin evdə? Heç bir şey yoxdur. Heç bir şey. Birinci problemimiz evlərimiz sənədsizdir. Gətiriblər, yəni töküblər bura. 97 dənə ailədir. Hər ailədə 2 dənə, 3 dənə körpə var. İşıq problemi, ot problemi, əqrəb öldürürəm, ilan öldürürəm, böy öldürürəm. Bizə söz verdilər ki, yəni hər bir şeyinizi təmin eləyəcəyik. İndi oradan biz gələndən, köçəndən ancaq evləri sələmə gəlib evlər düzəltdirik. Ev yararsız vəziyyətdədir. Evlərimiz baş çəkə bilərsiniz, utana elə çatlarımız var. Nə dokumenti var, nə sənəti var, heç bir şeydə tədbir görmürlər.